bizim müəllimlərimizin vəzifəsi, onların missiyası daha da getdikcə önəm daşıyır. Çünki bir daha mən onu qeyd edirəm ki, biz eyni zamanda ciddi təhdidlərlə üz-üzüyük. Biz bu dəyərlərimizi qorumalıyıq, ənənələrimizi qorumalıyıq və gənc nəslə savad verməliyik, bilik verməliyik. Çünki bugün dünyada əsas meyar savad və bilikdir. Sənin pulun ola bilər, malın ola bilər, imkanların ola bilər, amma sənin biliyin yoxsa, sənin savadın yoxsa, bu özünü idarə etmədə göstərəcək. Və biz ona görə savada, biliyə önəm verməliyik və savad yetərli deyil. Çox savadlı insanlar var, çox bilikli insanlar var. Mənəviyyat da çox önəmlidir, vətənə bağlılıq önəmlidir, dövlətə bağlılıq önəmlidir, vətənini, dövlətini sevmək önəmlidir. Hər zaman bizim müəllimlərimiz dövlətimizin yanında olurlar. Vətən müharibəsində, qələbədə məhz onların tərbiyə etdikləri, təhsil verdikləri gənclər gedib bu zəfəri Cənab Prezidentin bir avazda rəhbərliyi ilə xalqımız üçün yaşatdılar. Burada bizim müəllim bir fikir qeyd etdi. Bəli, mən də son vaxtlar bəzən sosial mediada, bəzən ayrı şəxslərin dilindən biz müəllimlik peşəsi, müəllimlər haqqında müxtəlif fikirləri eşidirik. Düşünürəm, biz bugün müəllimlə bağlı ən birinci hansı addım atmalıyıq? Müəllimin nüfuzunu qorumalıyıq. Dində belə bir söz var, deyir, alim öldüsə aləm öldü. Yəni, alimin ölməyi dünyanın ölməyinə bərabər tutulur. Çünki alim, ziyalı bu cəmiyyətin əsas aparıcı qüvvəsidir. Ona görə də biz bu nüfuzu qorumalıyıq. Burada sizin də üzərinizdə bir missiya var, dövlətin də üzərində bir missiya var. Müəllimin ona görə nüfuzu çox önəmlidir ki, müəllim həm də bir dəyərdir. Və mən sizin də hər birinizə bu adı, bu dəyəri hər zaman uzaq tutmağı arzulayıram. Hər zaman onu ən yüksək səviyyədə sizdən saxlamağı arzulayıram. Bugün müəyyən proseslər gedir. Bilirəm, müəllimlərin bir hissəsi gərgindir, bir hissəsi narahatdır. Amma bütün bunlara baxmayaraq siz möhkəm olmalısınız, güclü olmalısınız. Çünki bizim güclü olmamalı haqqımız yoxdur. Gənclərimizi savadlı, bilikli, milli mənəvi dəyərlərimizə bağlı yetişdirməlisiniz. Yəni, unutmamalıyıq ki, mən də bir müəllim kimi bugün fəaliyyətini davam etdirəm. Biz bir missiya daşıyıcılarıyıq. Gənclər sizi özlərindən nümunə görürlər, siz bu nümunə olduğunuza görə də bir daha bu adı ən yüksək tutmalısınız.